Beldə olan fəqərə diski yırtıqları ümumiyyətlə ölçülərinə görə dəyərləndirilmir. Əlbəttə, tez-tez suallar çıxır ki, neçə millimetrdir və s. Bu fəqərə diski yırtıqlarının ölçüsü 3 dolar, 5 dolar, 15 dolar. Amma əsas məsələ bunun sinirə təmasıdır, sinirə münasibətidir, nə qədər siniri sıxmasından asılıdır. Ümumiyyətlə, əməliyyat fəqərə diski yırtıqlarında o zaman tövsiyə olunur ki, xəstədə 2-3 ay ərzində konservativ müalicələrə ağrı tabi olmur. Xəstənin sidik saxlamasında və yaxud bağırsaq problemləri vardır, belə bir sıxıntıları vardır. Xəstənin aşağı ətraflarında dayanıqlı keyimə hissi vardır. Bütün bunlar əməliyyata göstərişdir. Amma bundan digər hallarda isə konservativ və invaziv müalicələrdən istifadə olunur. İnvaziv müalicələrdən biz qeyd etdik, transformlar, inyeksiyalar və radiodalğalarla, radiofrekansla, radiotezlikli dalğalarla apardığımız müalicələri misal gətiririk. Burada ölçü fərqindən asılı olmadan, əgər sinirə sıxıntı varsa, ödəmləşmə varsa, beldə olan ağrı bir qədər aşağı ətrafa vurursa və belə situasiyalarda bizim apardığımız müalicələr çox effektiv sayılır. Əlbəttə ki, burada sual çıxa bilər ki, bütün xəstələrə mi bu yaxşı təsir göstərir? Bu tibb elmidir. Tibb elmində ümumiyyətlə 100% olmur. İstər cərrahiyyədə, istər konservativ müalicələrdə, istər invaziv işlərdə. Bir sıra xəstələr vardır ki, onların müalicəsi hətta məsələn onurğada əməliyyat olandan sonra, fəqərə diski yırtıqlarının əməliyyatı olandan sonra və yaxud laminektomiya əməliyyatları olandan sonra onlara təkrar invaziv işlər lazım olur. Dünyada ümumiyyətlə belə bir xəstəlik adı var. Uğursuz bel əməliyyatı sindromu. Əslində, bunun ingiliscə adı failed back surgery sindrom gedir. Əslində, uğursuz sözü burada doğru deyil. Burada söhbət nədən gedir? Bir sıra xəstələrdə əməliyyatlardan sonra çapıqlar əmələ gəlir, birləşdirici toxuma tərəfindən sinirlər yenidən sıxıla bilir, bir sıra başqa proseslər nəticəsində orada hematoma filan əmələ gələ bilir ki, bunlar nəticəsində sinirlərin ikincili sıxılması əmələ gəlir. Və belə durumda yenə invaziv metodikalar işə düşür. Belə durumda əlbəttə ki, epidural lizis aparıla bilir, transformal inyeksiyalar və s. aparıla bilir. Bunlar deməkdə mənim məqsədim nədir? Çıxışımızın önündə dedik ki, ağrı multidisiplinar bir sahədir. Bəzən bel ağrıları sadə bir dərman preparatı ilə həll ola bilən ağrılardır. Bəzən adi müalicə gimnastikası ilə həll ola bilir. Bəzən invaziv prosedurla, bəzən hansısa bir cərrahi əməliyyatla. Amma bəzən isə bunların hər biri bir yerdə tətbiq olunanda belə xəstəyə kömək eləmək çətin olur. Və bu mütəxəssislərin, istər neyrocərrah olsun, istər ağrı mütəxəssisi olsun, istər nevroloq, fizioterapevt olsun, bunların bəzən birgə ağrının üstünə getməsində fayda olur. Belə xəstələrimiz çox olmur, az-az olur, amma bu yerlərdə bu həkimlərin, bu mütəxəssislərin əməkdaşlıq edərək xəstəliyə qarşı mübarizə aparılması vacibdir. Bu yerdə əlbəttə alqologiyanın öz rolu var, neyrocərrahiyanın öz rolu var, fizioterapiyanın öz rolu vardır. Bunlar bir-birinə zidd olan sahələr deyil, bunların nə yaxşı ki, hamısı vardır, hamısı bir yerdə xəstə üçün daha faydalı olur. Ümumiyyətlə, təcrübəmizdə olan fəqərə diski yırtıqlarının ən böyüyü, bəlkə də biraz real rəqəm kimi görülməyə 42 mm olub. Həmin bir 42 mm olan fəqərə diski yırtığı mütəxəssislər yəqin ki, biləcək nə demək istədiyimiz sekvestirləşmiş və onurğa kanalı boyu aşağı inən bir yırtıq olubdur. Belə. Ümumən daha çox ölçüdən əgər bəhs ediriksə, biz biraz əvvəl dedim, ölçü çox əhəmiyyətli sayılmır, amma daha çox bizə müraciət edən xəstələrdə protruziyalar təbii ki 2-3-4 mm ola bilir və yırtıqlar ölçüsü təxminən 4-15 mm arası variasiya eləyir. Ən çox rast gələnləri demək istəsək, bu da 4-8 mm arası olan ölçüdə yırtıqlarla müraciət daha çox olur. Əlbəttə, MRT bu diaqnostikada öndədir artıq yırtıqların diaqnostikasında və biz də sonrakı prosedurlarımızı məhz MRT-də olan görüntülərə əsasən müəyyənləşdiririk. Biz həmin yırtıq olan nahiyyəyə xüsusi elektrodlarla daxil oluruq. Ora həm xüsusi maddələr inyeksiya edirik ki, bunlar yırtıq ətrafında olan ödəmi götürür, şişkinliyi götürür. Mən burada bir nüansı qeyd eləmək istəyirəm. Bəzən ola bilər ki, xəstədə 10 illər boyu yırtıq olsun, amma ağrı verməsin. Məsələn, yırtıqla bağlı bir sirri də sizə açmaq istəyərdim. Məsələn, tədqiqatlar göstərir ki, sağlam əhalinin təxminən 24-36%-ini MRT eləyərsə, orada yırtıq çıxar. Hansı adamlarda ki, ömür boyu bel ağrısı olmayıb. Yırtığın olması hələ
xəstəliyin olması və nəyinsə başlaması demək deyil. Bəzən həmin yırtıq sonra ağrı verməyə başlayır. Niyə? Hansısa bir əlverişsiz şərait nəticəsində, deyək, soyuqma, ağır yükmə hesablanmamış hərəkət nəticəsində orada biraz sıxılma olur və o yırtıq ətrafında, fəqərə diskinin, yəni yırtılmış hissəsi ətrafında iltihab başlayır. Həmin iltihab orada bir ödem yaradır və orada iltihab mediatorları sintez olunur, qapalı dövran yanar, nəticədə ağrı meydana çıxır. Bəli, həmin yerə biz transforaminal üsullə daxil olub inyeksiya etdikdə iltihabı götürən maddələri o ödem geri çəkilir. Eyni zamanda biraz əvvəl qeyd elədiyimiz ağrını tormazlayıcı mediatorların sintezini stimullaşdıran radio tezlikli dalğaların arxa köç ganglionuna verilməsi nəticəsində oradakı keçiricilik axın istiqamətində dəyişir və bu xəstələr məmnun şəkildə öz həyatlarına davam edir.